Salam aleykum xanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Xanımlar, bunlar geyim əşyalarıdır. Ehtiyacı olanlara göndərəcəm. Oğluma aparıb verməlidir, ona görə bunları yığıram, qatlayıram, səliqəylə qatlayıram. Başqa verəcəkləri də var, bacım yollayıb. Bilir ki, yəni mən bilirəm də ətrafımda olan insanlar var, lazım bildiyim insanlar. Elə bacımda da bir şey olanda mənə yolluyur, mən həmin insanlara verirəm. İndi bunları qatlayım xanımlar, sonra oturub sizlərlə biraz söhbət edəcəm. Çoxdandır üz-üzə, belə necə deyərlər, göz-gözə söhbət etmirəm. Vaxt ayıra bilmirdim ona görə. Yəni, insanlara bir şeylər verdiyimiz zamanda xanımlar, onları çox gözəl bir şəkildə verməliyik. Özümüzə, yəni, yaraşan bir şəkildə, qarşı tərəfə yaraşan bir şəkildə, yəni, təmiz formada, səliqəli formada, yəni, insanlara verməliyik. Necə gəldi, vermək olmaz. Ehtiyacı var deyə, yəni, necə gəldi, nə cür gəldi, yəni, vermək olmaz. Necə deyərlər, əgər bir yaxşılıq ediriksə, əməlimizi, yəni, puç etməməliyik. Xanımlar, mənə rahat deyil, bu geyimlər mənimdir, mən yəni bağışlayıram ehtiyacı olan insana. Yəni, mən belə onsuz da geyinə bilmirəm, yəni görünmür onsuz da, mən evdə də, bəzən xanımlar sual verirlər ki, evdəki insanların yanında da yəni bağlı olursunuz. Xanımlar, təbii ki, oğlanlarımın yanında yox, yəni bilən xanımlar bilir, bilməyənlər üçün deyirəm. Yəni, qardaşlarımın, qardaşım oğlanlarının, bacım oğlanlarının və öz oğlanlarımın yanından başqa, yəni başqa insanların yanında əlbəttə ki, bağlanıram. Yəni, evə bir insan gələn kimi mən uzun manto geyinirəm, mən elə rahatdır, çəkilişlərdə də manto geyinirəm, evə insan gələndə də, başqa bir yerə gedəndə də, ona görə də bu geyimlərdən heç istifadə etmirəm, elə qalır, ona görə də ehtiyacı olan insan, yəni, onun daha çox ehtiyacı var da, yəni istifadə etməyə, məndə onsuz da görünmür, qalır mantonun altında. Bunlar da balaca balamın, əsgər balamın köynəkləridir. Bu köynəyi heç geyinməyib xanımlar. Bilmirəm, neçən sinifdə oxuyurdu, almışdım. Heç geyinməyib. İndi bunlar da qatlayıram, qoyam. İnşallah oğlum sabah aparıb verəcək. Xanımlar, bunlar ehtiyac olanlara verəcəyim əşyalardır. Bunları gördünüz, bunlar geyimlərdir. Bunları göstərməkdə məqsədim nədir xanımlar? İndi biraz sizlərlə söhbət edəcəm. Yəni, deyəcəm. Bəzən deyirlər ki, bir əlin verdiyini digər əl bilməməlidir. Bəli, ancaq bəzən də... İndi otur söhbət edəcəm xanımlar sizlərlə. Bu yorğandır. Sintifon yorğandır. Üzür. Yataq dəstləridir. Bunlar da xanımlar, deməli divan, kreslo üçün örtükdür. Bunu xanımlar bacım verib, bilir ki, mənim yəni tanıdığım insanlar var, ehtiyac olan insanlar var. Deməli, yorğanı da, yataq dəstlərini də bu divan kreslo örtüyündə bacım yollayıb mənə. Bilir ki, mən yəni tanıdığım insanlara verirəm.
istərim, sonra söhbət edərik xanımlar. Deməli, bunları səhv etmirəmsə, haradasa 7-8 il bundan öncə bacım 80 manat almışdı Türkiyənin xanımlar. İndi bunlara oxşar xanımlarda görürəm kanallarda stol örtükləri, stol örtükləri falan. Ancaq bunlar təmiz Türkiyənindir. Divan kreslo örtüyüdür. Bu tərs tərəfdir xanımlar. Düz tərəfi buradır. Bilmirəm kameradan necə görünür. Yəni çox yaxşı vəziyyətdədir. İndi o barədə oturub söhbət edəcəm. Divan kreslo örtüyüdür xanımlar. Deməli yataq dəsti var. Bu da yorğandı. Bacım yolluyub. Geyimlər də mən qoymuşam. Bunları mən yığışdırım bir tərəfə qoyum. Oturum sizlərlə biraz söhbət edim. Xanımlar, dinimiz bəyənir ki, etdiyimiz yardımları, etdiyimiz yəni sədəqələri gizli şəkildə edək, bir əlin verdiyini bir əl bilməsin. Ancaq istisna hallarda da dinimiz icazə verir ki, etdiyimiz yəni yardımları açıq-aşkar şəkildə edək. Yəni bu bizim niyyətimizə bağlıdır. Peyğəmbər Səlvatullahdan hədis var, buyurur ki, müminin niyyəti əməlindən üstündür. Qiyamət günündə də Allah Taala bizi əməlimizdən daha çox bizim niyyətimizlə imtihan edəcək, yəni sorğu-sual edəcək daha doğrusu. Çünki ola bilsin ki, biz üzdə, belə deyək də, görüntü olaraq, zahirən, əməl olaraq özümüzü yaxşı insan kimi göstərək. Amma əslində içimiz, niyyətimiz, yəni yaxşı deyil. Ona görə də Allah Taala, yəni gizlinlərdən agah olan Allahdır, qəlblərdən agah olan Allahdır, bizim qəlbimizdə olan niyyətimizi bildiyi üçün bizim niyyətimizə görə bizi sorğu-sual edəcək. Müminin də niyyəti əməlindən üstün olduğu üçün, yəni niyyəti təmiz olarsa, açıq-aşkar şəkildə də edə bilər. Burada da məqsəd nədir xanımlar? Yəni ya insanları sövq etmək etməkdir, yaxşı əmələ sövq etməkdir. Bəzi insanlar baxırlar, həvəslənirlər, başa düşürlər ki, həqiqətən yaxşılıq etmək, yardım etmək gözəl bir şeydir və bu bizim borcumuzdur. Yəni o nöqteyi nəzərindən istisna hallarda açıq-aşkar yardım etməyi də dinimiz yəni icazə verir. Sadəcə dinimiz bəyənmir ki, kimlərəsə yaxşılıq edirsə, onların adlarını çəkməyə, yəni insanlar bilməsinlər ki, biz kimlərə yardım edirik. Bir də ki, xanımlar, mən məcbur oluram arada yəni göstərməyə. Çünki bəzi izləyicilər gəlirlər, yazırlar ki, alış-veriş etdiyim zaman, evimə yeni bir qab qaşıq aldığım zaman gəlib yazırlar ki, arada ehtiyac olanlara da yardım edin, arada nə bilim, nə edin, nə edin. Siz onu, nədənsə hər kəs mənim kanalımda gəlir, müminə olur, imanlı insan olur. İmanlı insan, yəni onu yazmasınız. Təbii ki, mən hər etdiyim yardımı gətirib sizə göstərə bilmərəm, amma dinimiz bunu bəyənmir. Mən etdiyim əməlləri edirəm puç, edirəm heç. Mən hər zaman, yəni imkanım daxilində yox, imkanım daxilindən daha yəni fazla, belə deyək, yəni insanlara əl tutmuşam, yardım etmişəm. Tək bu maddi cəhətdən yox, mənəvi cəhətdən də yəni nəzərdə tuturam. Belə xanımlar, yəni həmin insanlara demək istəyirəm ki, bizlər də edirik. Bir də ki, xanımlar, etdiyimiz, yardım etdiyimiz zaman, yəni bu geyimləri, ev əşyalarını verdiyimiz zaman onlar təmiz yəni vəziyyətdə olmalıdır. Necə gəldi, yəni bağışlamamalı, hədiyə etməməli. Mən kimsəyə bir şey bağışladığım zaman onu yuyuram xanımlar, onu tüləyirəm. Əgər bir söküyü varsa onu tikirəm. Yəni, yaxşı vəziyyətdə olan əşyaları vermək olar da başqasına. Yəni, necə gəldi olmaz ki? Hətta xanımlar, mən qab qazanlarım var, onları da hədiyə edəcəm. Mən onları da yuram, sürtürəm, ağardıram ki, təmiz vəziyyətdə. Yəni, işlənmiş ola bilər, köhnə ola bilər, ancaq səliqəli olmalıdır. Qarşı tərəfə hörmət etməlisən. İlk növbədə insan öz qabiliyyətini, özünü hörmət etməlidir, öz qabiliyyətini göstərməlidir. İkinci də qarşı tərəfə insan hörmət etməlidir. Şərt o deyil ki, biz hər bir şeyi həyatda özümüz yaşayaq, ibrət götürək. Biz başqalarının da, həyat çox qısadır, hər bir şeyi Allah Taala bizə yaşatmır ki, yaşayaq, ibrət götürək. Başqalarının da həyatına, başqalarının da yaşadıqlarına baxıb biz ibrət götürməliyik. Bir də ki, ibrəti tək yaxşı şeylərdən götürülmür ki, həmçinin pis şeylərdən də ibrət götürmək lazımdır. Xanımlar, mən təzə ailə qurmuşdum, hələ övladım yox idi. Mən bir yaxın insanın ehtiyac olan insanlara güya yardım etdiyini gördüm. Uşaqlarının geyimlərini, öz övladının geyimlərini həmin ehtiyac olan insana verirdi. Bəzən deyirik ki, məsələn, qızlarımız, gəlinlərimiz haqqında deyirik ki, uşaqdılar. Bizim yaşımızla müqayisədə uşaqdılar.
Yəni uşaq deyillər əslində. Yəni nə demək istəyirəm? Mənim 19 yaşım vardı yeni ailə quranda. Mən həmin hadisənin şahidi oldum. Hələ 30 il bundan öncədən danışıram. Mən çox utandım, yəni həmin insanın yerinə çox utandım, yəni onun yaxşı bir əməl olmadığını gördüm. Uşağın corabları cırıq-cırıq idi xanımlar, onu heç olsa tik ver və yaxud da o vəziyyətdə olan bir əşyanı yəni verməzlər, bağışlamazlar başqasına. Mən çox utandım və başa düşdüm ki, bu yaxşı əməl deyil. Məsələn, onu oradan ibrət götürdüm, başqa bir yəni hadisə olanda başqa bir insanların həyatından götürdüm. Yəni, hər birimiz bir-birimizin həyatından ibrətlər götürməliyik. İbrətamiz məqamlar olduğu zaman oradan ibrət götürməliyik. Yəni ki, insanlara bağışladığımız zamanda yaxşı vəziyyətdə olmalıdır. O insanlar yəni aşağılanmamalıdır. Belə xanımlar, bəzi xanımlar gəlirlər, yazırlar, belə çox belə hökmlə yazırlar. Nə bilim, kimsələrə əl tutun, kimsələrə nəsə verin, falan filan. Və həmin rəyləri çoxlu like edən insanlar olur. Mən düşünürəm ki, onlar fikirləşirlər ki, görsünlər, mən burayı görməzdən mi gələcəm, burayı siləcəm mi? Xeyr, nə görməzdən gəlmirəm, nə də silmirəm. Çox sərt cavab verirəm həmin rəylərə ki, əliniz var, qolunuz var. Əgər mənə rəy yaza bilirsinizsə, gedin, işləyin, zəhmət çəkin, işləyin, əziyyət çəkin, dünya malına görə kimsəyə alaçmayın. Bəzən bəzi izləyicilər yazırlar ki, dünya malına çox aludəsiniz. Əgər biz bu həyatda, dünya həyatında yaşayırıqsa, bəli, hər bir şeydən də yararlanmalıyıq. Mən əziyyət çəkirəm, uşaqlarım əziyyət çəkir, öz əziyyətimizlə, zəhmətimizlə, öz qazancımızla evimizə bir əşya alırıq. Gəlir bəzi izləyicilər yazır ki, bəs dünya malına aludə olmayın. Bəs siz dünya malına görə, nəyə görə başqalarını tanımadığınız insanlara əl açırsınız? Keçən dəfə bir xanım yazmışdı ki, bəs yeni qazan dəsti almışsınız, qırmızıları yığışdırmışsınız, onları mənə verin. Bu nə dərəcədə doğrudur? Ya bu insan məni belə deyə ələ salaraq oraya yazır, ya da ki, bu qədər, yəni bu gücü hardan alır o elə yazır. Belə xanımlar, insan kimsəyə əyilməməlidir. Mən xanımlar, heç öz övladlarıma belə əyilmirəm. Allah Taala bizi kimsələrə möhtac buraxmasın, heç övladlarımıza belə möhtac buraxmasın. Övladlarımız bizim canımızdır, qanımızdır, onlar üçün yaşayırıq, yaşama səbəblərimizdir. Mən övladlarımın belə minnətini götürmürəm, götürmərəm də. Əsla dünya malına görə kimsəyə ağız açmayın, xanımlar. Yəni, bu dində də bəyənilmir, məşhur əməldir. Mən mənəviyyəti zəngin olan insanlara yardım edirəm. Mən baxıram ki, həqiqətən ona lazımdır. Ola bilsin, həqiqətən lazımdır. Ancaq belə deyək, üzgünlük edirsə, dili ilə istəyirsən, o insanlara yardım etmirəm. Yəni, mən bilirəm ki, mənə etmək lazımdır, edirəm. Yəni, bu qədər xanımlar. Sizə bir misal da çəkim. Bilirsiniz ki, mən övladımın toyu ayın 3-də oldu, noyabrın 3-də. Mən öz övladım üçün, öz övladımın xeyir işi üçün kimsəyə əyilmədim. Hətta ən yaxın insanlarıma belə əyilmədim. Deməli, ayın 2-sidir, gecədir, saat 10-dur. Bir insanla, yəni o tərəfli, bu tərəfli, qohumlardan heç kimdən, yəni... Nə zəhk gəlmir, nə maraqlanmırlar, nə hal-əfəl tutmurlar ki, bəs səhər nə edəcəksən, bəs səhər kim gələcək sizə, neçə nəfər gələk? Bilirsiniz ki, qız ev, oğlan evinə gəlirlər, toplaşırlar, 5-10 maşın, yəni gedirlər, gəlini götürürlər, çalıq sarayına aparırlar. Bir insan maraqlanmır, yəni mənə yaxın olan insanlar hansı ki, mənə həqiqətən yəni, köməkləri dəydi, yanımda oldular, o insanların maşınları yox idi. Maşın olan insanlardan söhbət gedir. Hətta yaxın bir insanım, bacım da belə deyək, ən yaxın mənə olan bacım dedi ki, eybi yox, sənin xeyir işindir, balanın işidir, öz balan üçün, öz xeyir işin üçün, eybi yox, sən yeri gəlsə əyildə başqalarına, mən dedim, əsla. Mən kimsəyə, xanımlar, Allahdan başqa kimsəyə əyilməyin. Mən Allahdan başqa kimsəyə əyilmərəm. Mən ancaq namazda səcdəyə gedirəm. Allahımın qarşısında başımı əyirəm. Mən Allahıma arxalanıram. İnsanlara arxalanıb arxasız qalmışam. Artıq mən insanlara onsuz da arxalanmıram. Yəni, nankör insanlarsız mümkün deyil, həyatımız keçməz. Hər kəsin, yəni, bir-birinin boynunda haqqı var. Qonşunun qonşunun boynunda, qohumun qohumun boynunda. Silik rəhim deyilən bir şey var, yəni, qohumluq əlaqəsi. Sirat körpüsündən keçdiyimiz zaman cavab verəcəyik qohumlara. Nədən yaxşı olmamışıq, nədən qohumlardan uzaq gəzmişik. Bax belə xanımlar,
Hətta deməli məndən mənim xəbərim olmadan oğlum iki qohuma zəng etmişdi. Hansı ki qohum dedikdə, yəni qan qohumundan söhbət gedir də. Onlar da sağ olsunlar, yəni geri çevirmişdilər ki biz elə salona Şadlıq Sarayına gələcəyik. Mən yəni çox əsəbləşdim, çox stres keçirdim. Toy ərəfəsində mənim xanımın səsim ona görə tutulmuşdu. Mənim zobum var. Yəni stres keçirən kimi, əsəbləşən kimi səsim batır. Şərt o deyil ki, qışqırım, danışım, səsim batsın. Yox, heç danışmadan belə mənim səsim batır. Mən çox stres keçirdim oğlumun zəng etməyinə görə ki, nəyə görə mənəviyyatda səndən aşağı olan insanlara sən zəng edirsən, onlardan nəsə istəyirsən. Uşağımda da günah yox idi, nəsə uşağımda da dedim yox, kimsiyə, kimsiyə. Yəni, nəyi demək istəyirəm? O mənə rəy bölməsində yazırlar ki, əşyalarınızı bizə verin, nə bilim, qabınızı bizə verin, nə bilim, nəyinizi bizə verin. O xanımlara demək istəyirəm ki, mən öz balamın xeyri iş üçün, səhər heç kim yoxdur, bir dənə maşın olan insan yoxdur, bizə gələ gedək, mən kimsəyə ağız açmadım. O övladıma da hirsləndim, öz övladıma da həmin tərbiyəni verdim ki, sənin mənəviyyatın o insanlardan zəngindir. Mənəviyyat da səndən aşağı olan insanlara əsla eləmə. Qürurlu ol. Şükür Allaha toyumuz çox gözəl keçdi. Sağ olsun yadlar. O bir məsəl var ki, qohumlar yad olub, yadlar qohum olub. Çox sağ olsun yadlar. Yəni oğlumun dostları, oğlumun müdürü. Yəni olmadı 20 maşın oldu, 7-8 maşın. Yəni, nə fərqi var ki? Ola bilər, mən demirəm mütləq 20 maşın olmalı idi. Yəni o 7-8 maşın qohumların maşını olmalı idi. Bax belə. Şanlıq evinə getdikdə çox gözəl də yəni toyumuz keçdi. Hələ mən qürurlandım ki, hələ mən fəxr etdim ki, atasız uşaq, tək qadın, yoldaşsız bir qadın biz o cür insanların qabağında görsünlər ki, əli bizim işimiz yolunda gedir, qaydasında gedir. Çox belə rahat da hamısı oturmuşdu. Düşünmürlər ki, bəs bu qadın tək, bu neynir? Bəs bu kimləri aparıb qız gəlini götürməyə, bu hansı maşınlarla gedib? Bu cür nankor və çox rahat insanlar var ki, qiyamətdə inşallah onlarla görüşəcəyik. Bu qədər. Demək istəyirəm ki, xanımlar, bəyən mənim işim gedmədi. Mən qohumlara əyilmədim. Demədim, siz Allah gəlin gedək. Siz alın maşınıza. Onlar onsuz özləri bilməlidir ki, bizə yardım lazımdır. Gəlməlidirlər. Əgər gəlmirlərsə, o insanlara ağız açılmaz. Bax belə xanımlar, hələ-hələ siz dünya malından ötürü, bir qazandan ötürü, bir qabdan ötürü, nə bilim, bir dəsmaldan ötürü kimsəyə deməyin ki, bəs mənim ehtiyacım var, mənə verin. Allah da Allah bizə sağ can versin, əlimiz, qolumuz üstümüzdə olsun. Düzdür, mənim sağ canım yoxdur, ancaq ki, yataqlara düşməyə, Allah da Allah bizi yəni, yataqlara düşməkdən yəni, amanda saxlasın. Özümüz tənbəl olmayaq, çalışaq, işləyək, vuruşaq. Mənim fikrimə görə valideyn də müəyyən yaşdan sonra övladlara möhtac olmalıdır və yəni övladlar onun qayğısını çəkməlidir. Mənim hələ heç özümün 50 yaşım yoxdur. Mənim düşüncəmə görə 60 yaşına qədər insanlar çalışmalıdır, vuruşmalıdır, özü öz ehtiyaclarını təmin etməlidir, hələ uşaqlarına kömək etməlidir. Ona görə də qürurlu olun, kimsələrin qarşısında əyilməyin, elə Allahın qarşısında əyilək. Allaha əyilək, inan ki, Allah da bizi arxasız qoymayacaq. İnsanlar nankordurlar, insanlar arxasız qoyurlar. Xanımlar, hətta qan qohumluğu olan qohumlarım var idi ki, hansı ki məni yuxarıdan aşağı baxırdı, heç mən onları belə deyək də, belə sayıb toyuma da dəvət etmədim. Yəni, belə olun, kimsələrə əyilməyin. Kimsələrə əyilməyin, dünyanın sonu deyil. Dünyanın sonu deyil ki, nəyəsə görə kiməsə əyləsiniz. Şükür Allaha toyum da keçdi, hamıdan gözəl, hamıdan yaxşı. İnşallah Allah Tala bu bir balalarıma da qismət etsin. Allah Tala mənə sağ can versin, balalarım üzərinə əksik etməsin. Yalandı. Anadan başqa hər şey yalandı. Ana olmasa, o bir məsəl var, deyir, uşaq anadan yetim qalır, bu doğru bir şeydir. Heç bir övladı Allah Tala anasız etməsin, anasız bıraxmasın. Allah Tala bizləri övladlarımızın başının üstündən əksik etməsin. Mənim kimi tək xanımlara, kasıb xanımlara demək istəyirəm ki, ürəkli olun, Allaha sığının, Allahdan kömək istəyin. Ətrafınızdakı insanlardan əsla yardım istəməyin. İnsanlardan gördüm. Allahdan istəyin, Allaha sığının, Allah Tala xeyir işə zamindir. Mənim nişanım da şükür Allaha, toyum da su kimi belə axdı getdi. Qurban olum Allahın varlığına, Allahın böyüklüyünə şükürlər olsun. Allah başımızın üstündə olsa, Allah arxamızda olsa, kimsə bizə heç nə edə bilməz, kimsəyə də əyilməliyik. Belə xanımlar,
Çox uzatmaq istəmirəm ki, videom yüklənsin. Saat 5-dir. Bugün ayın, səhv etmirəmsə 27-sidir bugün. Səhv etmirəmsə 27-sidir xanımlar. Bir dənə də nəzərinizi onu çatdırın. Bəzi xanımlar maraq üçün gəlirlər, yazırlar. Bəs siz başqa kanallar haqqında video çəkəcəyiniz nə olur? Xanımlar, kimsə haqqında video çəkmək istəmirəm. Düzdür, söz vermişdim. Ancaq çəkməyəcəm. Kimsə məni maraqlandırmır. İstər bu şəxsi həyatda, istər YouTube-da, istər Instagram-da. Ümumiyyətlə, kimsə məni maraqlandırmır. Mənim öncəliyim mənim balalarımdır. Mən bütün zamanımı, vaxtımı evimi ayırıram, uşaqlarımı ayırıram, gəlinimi ayırıram. Yəni, o qədər mənim öncəliklərim var ki. Mənim çox böyük səhvim olub ki, mən kimlərisə fikir vermişəm. Düzdür, mən düşünürdüm bir canlı açım. Çünki uzun bir video çəksəm, yəni o yüklənməyəcək. Deyirdim, bir canlı açım, heç canlı açmamışam. A-dan Z-yə başlayayım, danışım. Hansı kanalın necə oldu, hansı kanalından necə oldu. Kimsəyə mən söz atmamışam, mənə söz atılıb sadəcə cavab vermişəm. Sonra dedim, mənim nəyimə lazımdır? Mənim gücüm gedir, enerjim gedir. Mən onlara sərf elədiyim vaxtı işimə sərf eləyərəm, videolarımı daha tez-tez paylaşaram. Mənim nəyimə lazımdır başqaları? Əgər deyirlər ki, mən ara qatıram, nə bilim, qalma-qal edirəm, mən artıq çəkilmişəm kənara. Mən ikinci kanalımı irəlilətmək istəyirəm, xanımlar. Mənim bütün günü, yəni başım qarışıqdır öz işlərimi, öz videolarımı. Artıq vaxtım yoxdur kimisə sərf etməyə. İnanın ki, həmin heç kanal, heç bir kanal mənim qarşıma da çıxmır. Əvvəllər etiraf edirdim ki, hər kəsi izləyirəm, sevdiyimi və sevmədiyimi. Ancaq indi vaxtım yoxdur. Yəni bu toy ərəfəsi ilə falan izləmədim deyə artıq heç YouTube-lar mənim qarşıma da çıxarmır. İndi nə qədər rahatam, deyirəm ay Allah, nə qədər beynim sakitdir, nə qədər psixolojim yerindədir. Nəyimə lazımdır başqaları ilə maraqlanım. Allah təala hər birimizin yolunu açıq etsin. Allah təala bütün kanalların yolunu açıq etsin. Mən öz yolumda gedirəm, hər kəs də öz yolunda getsin. Kim məni düz bilir, ixtiyar sahibidir, kim səhv bilir, ixtiyar sahibidir, başqalarını da kim düz bilir, səhv bilir, ixtiyar sahibidir, yenə qeyd edirəm. Əgər mən bilim ki, bir dənə bir 3 saatlıq video çəksəm, bir canlı atsam, hər şeyi A-dan Z-yə danışsam, nöqtə onunla bitəcək, bitməyəcək. Yenə də başlayacaqlar, onlar da məndən danışacaq, onların sevənləri məni gəlib təhqir edəcək, mənim sevənlərim gedib onlara yazacaq, ay yenə aləm qarışacaq, bir-birinə mənim buradan heç bir qazancım yoxdur itirəcəyimdən başqa. Mən gözəl izləyicilərimi onda yormuş oluram, hiss edirəm ki, izləyicilərim incəyirlər məndən, mənə lazım deyil, eşidirəm deyirlər ki, mən qalma-qalla irəli gedirəm. Əgər elədirsə, artıq mən çəkilmişəm kənara. Hər kəs öz işinə davam eləsin, hər kəsə uğurlar arzulayıram, həqiqətən hər kəsin irəliyə getməsini arzulayıram. Yəni, bu qədər, xanımlar. Bu qədər. Hər birinizi öpürəm, Allah əmanət olun, Allah əmanında qalın. Qəlbinizi təmiz tutun, xanımlar. Qəlbiniz təmiz olsun. Təmiz qəlblər, təbii ki, xanımlara aid deyil bunlar. Qəlbimizi təmiz tutaq, qəlbimiz təmiz olsun. Pis niyyətli olmayaq. Pis fikirlərdən, pis düşüncələrdən qidalanmayaq. Qoy içimizdən, yəni, gözəl şeylər çıxsın. Qoy pozitivli götürək insanlara, negativli götürməyək. Hər birinizi öpürəm. Hələlik, xanımlar. Allah amanında qalın.